O gün işdən çıxıb evə gedirəm bənçi. Gördü bana mənim milis belə baxır bənçi. Mənə fikir vermədim, gedirəm indi yolumu bənçi. Daldan mənə çağırır, vətəndaş, ay vətəndaş. Dedim, nedir bənçi? Deyir, çıxar vəstər görür sənətlərimi. Bənçi. Çıxartdım, verdim ona bənçi. Sənətləri baxdı, qoydu cümünə, deyir, gedir. Dedim, ana, bənçi. Deyir ki polisə, neyləmişəm? Bənçi. Deyir, orada ayırt eləyərik. Düşdüm mən gök yanına, gedirik bənçi, bənçi. Gəldik, çıxdıq milisə, qalxdıq ikinci mərtəbiyə, bir dənə qapını açdı bənçi. Bir dənə ərvat oturub burada, belli qombul ərvatdır, bənçi. Ərvatı mənə göstərdi, deyir, bu idi. Bu idi, nəsə, küçədə zorlayan. Ayaqlarım başladı əsməyə mənim bənçi. Ərvat mənə belə süzdü aşağıdan yuxarı. Deyir, o deyil, amma oxşayır. İndi neyin ki, ayaqlarım, başım, qollarım, bütün əzalarım başladı əsməyə. Bənçi, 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 bənçi. Dedim, milis, cənab milis. Yoldaş milis, mənim 60-dan çox yaşım var. Mən çoxdan deyə bənçi, bənçi işlərlə məşğul olmuram. İnanmırsınız, yoxlaya bilərsiniz. Ərvatla mənə baxdılar bənçi, güldülər. Sənətlərimi verdi mənə, dedi, ged ginəm bənçi. İndi küçüyə çıxmışam, gedirəm bənçi. Dedim, nə yaxşı ki, mən bunu yalandan deyirəm, mən bənçi, bənçi işlərlə çoxdandır məşğul olmuram. Yoxsa əllə yağlı gedmişdim, bənçi.